Məsələn, bu günlərin Naxçıvan Muxtar Respublikası Babək Culfa, mən biləni, Babək Şahbuz Kəngərli seçki dairəsi var. Oradan Sərdar bəy namizədliyini verəcəkdir. Bizim kətlərdir. Orada Nehrəm də bizi tanıyır, bir-birimizi tanıyırıq. Cəhri ən böyük kətlərdən biridir. Yanımızda Gülşərəm vaddır, Ayxırdır, Şahbuzun nə bilim, bir çox kətləridir. Nə bilim, Nəzərəbaddır, Didivardır, Payız kəndidir, Gəlməçataq kəndidir, Buz qoğulardır. Bunlar hamısı bizim əraziyə düşür. Və Sərdar Cəlaloğlunu orada tanımayan adam yoxdur. Demək olar ki, uşaqdan böyüyə hamı tanıyır. Çünki həm uzun illər orada ekspert işləyib, 17-18 ilə yaxın. Südemin ekspert olubdur. Həm də biz siyasətçi kimi, partiya sədri kimi Naxçıvanda çox məşhur adamdır. Naxçıvanda məşhurluğundan başqa, ələn xüsusda bu adlarının sadalığım kətlərdə daha çox tanınır. Sərdar bəy ilə bağlı şey, bahəm Səttar Mehbalıyev, Həmkarlar İttifaqının sədri, bu da namizədliyini verib. Adamı tanımırlar bir başqa, tanıyan da söhür. Amma adam yerinə deputat olur birdən-birə. Yəni, biri var ki, sənə səs verələr, sən deputat olur. Biri var, sənə söhüş verələr, sən deputat olursan. Azərbaycan parlamentində təmsil olunanların böyük əksəriyyəti səsinə yox, söhüş ilə gəlirlər. Ona görə də hökumətin əlində bir alətə çevrilirlər. Çünki niyə? Xalq seçmi baxır. Lazım gələndə hökumət götürür, soxur gözünə. Basır gözünü çıxardır. Deyirək, sən kimsən əlsən? Səni ötürsəm o xalqın içində səni bir sənə eləyərlər. Pardaq pardaq eləyərlər səni. Gətirmişəm, səni burada adam eləmişəm. Ona görə nə deyirəm, onu deyirəm. Ona görə Azərbaycan parlamentə qəbul olunan qanunların böyük əksəriyyəti Azərbaycan xalqın əleyhinə yönəldilir. Problemimiz budur. Ümid var yazdı ki, Vüqar bəy, mən məsləhət görərdim ki, Sahil Babayevi spişer seçsinlər. Mən də. O deputatları yəqin ki, ixtisar edib 125 əvəzinə 20-30-unu saxlayar. Əksəriyyəti ixtisar edib büdcəyə də xeyli gəlir gətirər.